Sənədə əsasən, çiy dönərin emalı ayrıca bölmədə yaxud ictimai iaşə məsələlərinin çiy dönərin bütün texnoloji proseslərinin aparılması üçün lazım olan avadanlıq və inventarla təchiz edilmiş bölmələrində həyata keçirilməlidir. Çiy dönərin emalı üçün istifadə olunan ət yalnız qida təhkiləsləri tərəfindən qeydiyyat alınmış və ya Təsviq edilmiş kəsim məntəqəsindən yaxud ət satışı müəssisəsindən alınmış olmalıdır. Eləcə də həmin ət baytallıq sanitariya ekspertizasından keçildiyini təsdiqləyən sənədlə məşayət edilməlidir. İctimai yaşayış məsələlərinin çiy dönərin hazırlanması sahəsinin bütün avadanlıq və inventarları çiy ət nişanı ilə markalanmalı və onlardan müəssisənin digər sahələrində istifadə olunmasına yol verilməməlidir. Çiy dönərin emalı başa çatdıqdan sonra yaxud hazırlanması unda 3 saatdan artıq fasilə yarandıqda isə ətlə təmasda olan bütün avadanlıq, iki gözlü vanallarda müvafiq aracıcılıqla yuyulub təmizlənməlidir. Qeyd edirəm ki, sənəd hüquqi aktların dövlət restririnə daxil edilmək üçün Ədliyyə Nazirliyinə adi qaydada təqdim olunub.